Azərbaycan İstiqlal Muzeyində Qəhrəmanlar Can Verir Yurdu Yaşatmaq üçün layihəsi çərçivəsində Cəsurlar adlı növbəti sərgi keçirilib. 44 günlük vətən müharibəsində canlarından keçən şəhidlərimizə məxsus müxtəlif əşyalar nümayiş olunub. Kapitan Türkay Hüseyni, Baş Leytinant İlkin Məmmədzadə, Gizir Coşqun Məmmədov, əskərlər Qardaşağa Cəbiyev və Əli Tağıyev. 44 günlük vətən müharibəsində şücayətləri ilə seçilən qəhrəmanlarımızdır onlar. Qəhrəmanlar Can Verir Yurdu Yaşatmaq üçün adlı layihə çərçivəsində təşkil olunan Cəsurlar adlı sərgi onların xatirəsini əziz tutmaq, göstərdikləri qəhrəmanlıqları təbliğ etmək məqsədi daşıyırdı. Sərgidə şəhidlərimizin həyatının müxtəlif illərinə, xidməti fəaliyyətinə həsr olunan fotoşəkillər və şəxsi əşyalar nümayiş etdirilib. Şəhid İlkin Məmmədzadənin də əşyaları nümayiş olunurdu sərgidə. Anası Fatma Məmmədzadə təqdim etmişdi övladına məxsus şəxsi əşyaları. Onların arasında İlkin Məmmədzadənin iki elmi kitabı da var idi. İstəyir ki, onun oğlunu da tanısınlar. Göstərdiyi qəhrəmanlıqlardan hamının xəbər olsun. İlkin Məmmədzadə Tərtər Ağdər istiqamətlərində gedən döyüşlərdə şəhid olub. İlkin baxmayaraq ki, başqa bir sahənin sahədə püxtələşmişdi, amma birdən-birə 2016-cı il aprel döyüşlərindən sonra onun həyatında sanki dönüş yarandı. İstədi ki, hərbiyə getsin. Onun döyüş yoldaşlarının danışığından biz eşitmişik, bilirik ki, İlkin çox rəşadətlə döyüşüb, çox hədsiz igidliklər göstərib, düşmən səngərində şəhid olub. Mən bugün fəxr edirəm ki, bu Azərbaycanın, bütün Azərbaycanın torpağında mənim oğlumun da əziyyəti var. Şəhid kapitan Türkay Hüseyni isə Füzuli və Cəbrayıl cəbhələrində gedən ağır döyüşlərdə düşmənin canlı qüvvəsini və texnikasını məhv edilməsində xüsusi rəşadət nümayiş etdirib. Vəzifə borcunu ləyaqətlə yerinə yetirdiyinə görə ölümündən sonra müxtəlif medallarla təltif olunub. Sərgidə Coşqun Məmmədovun əşyalarının nümayiş olunduğu stenddə onun son şəkili diqqəti daha çox cəlb edirdi. O, Ağdərə-Xocavənd istiqamətlərində gedən döyüşlərdə şəhidli zirvəsində ocalıb. Vətənini canından çox sevən qəhrəmanlarımızdan şəhid Qardaşağa Cəbiyev isə Şuşa azad olunarkən həlak olub. Gənc ömrünə böyük qəhrəmanlıq sığdıran, igidliyi, cəsurluğu, vətəninə bağlılığı ilə seçilən qəhrəmanımız Əli Tağıyevin əşyalarını sərgiyə əmsi təqdim etdi. Əli getdi, aprel döyüşlərində də xidmət elədi. Deyirdi, əmə, aprel döyüşlərində nəsə deyəndi. Burada dedi, qələbiyə yer var, dedim, tələsməcəyəm, inşallah o da ola, dedi. Dedi ki, müharibə olsa, dedi, yenə də gedəcəm. Dedim, dedi, yox, gedəcəm. Də ailəmizdə ondan böyük uşaqlar da var idi. Əli hamısından qabaq könüllü olaraq komissarlığa getdi, özü yazıldı. Əli mənim üçün çox əziz belə ailəmizin içində sayılıb seçilən bir oğlan. Çünki onun hər vaxtı mən o qəhrəmançılığın uşaqların, mən də o evlatlarım var. Onların içində Əli həmişə seçilirdi. Tədbirdə şəhid ailələrinin üzvləri, asan könüllülər və digər qonaqlar iştirak ediblər. Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Silahlı Qüvvələrinin 44 günlük vətən müharibəsində qazandığı tarixi zəfərdən söz açılıb. Vurğulanıb ki, toplanan eksponatlar vətən müharibəsi şəhidlərinin xatirəsinin əbədləşdirilməsi məqsədi ilə artıq təməli qoyulan Zəfər Muzeyinə təhvil veriləcək. Bu ilin oktyabr ayından etibarən Azərbaycan İstiqlal Muzeyində Qəhrəmanlar Can Verir Yurdu Yaşatmaq üçün adlı layihəyə başlanmışdır. Layihə çərçivəsində artıq bugün bizim 8-ci tədbir sərgimiz baş tutur. Bu sərgidə Vətən Müharibəsi şəhidlərinə məxsus 130-a yaxın şəxsi əşyalar, fotoşəkillər, hərbi geyimlər nümayiş olunur. Qəhrəmanlar Can Verir Yurdu Yaşatmaq üçün adlı layihə çərçivəsində keçirilən Cəsurlar adlı sərgi dekabrın 16-sına qədər davam edəcək. Ayşən Bəşirova, Sehra Cazadoğlu, Bədəvi Xəbərləri.